Bu da sizin həyətin iç hissəsindən. Buralar qəşəng yerdir, amma mığmığa qoymadı burada çörək yeyə. Amma burada həyətin iç hissəsi. Biraz yadımda qalıb böyük ev idi. Amma indi ondan heç bir əsər əlamət yox. Bax, burada sizin həyət. Hər tərəf yaşıllıq. Bu da həyətinizin yəqin girəcəyidir ora. Bu da arxda. Bu arx sizin həyətdəydi, həyətdə dövrünü. Bunu da tanışsın da Elçin müəllim. Dedi ki, orada kəndili gözəl gözdür. Oradan kəndə baxırsan. Deyirin ki, bir arabatda yine evlər. Ama kəndin kuruluşu ilə gözəl gözdür. İki yerdə de açıqlıqlı yaşayırlar. Açılıq hep gəl yok. Sen kim kürbürüm? Kürbürüm gəldim sana. Sen tek tarafın. Gede gede hansı çeşitler yolun kuramayacak. Bunlar bizden arayacak.